Əziz izləyicilər, hal-hazırda Tovuz rayonu Əsrikçırdaxan kəndindəyik. 44 günlük vətən müharibəsinin igid oğullarından, igid qəhrəman şəhidlərindən olan Bayraq Ordenli şəhidimiz Şəkərov Xəyal İmanoğlunun evindəyik. Bugün bizlər üçün həqiqətən çox sevindirici bir gündür. Hər zaman necə deyim, şəhidlərimizin özəl günlərində, anım günlərində, il dönümlərində bir araya topluyuruq və adətən şəhidlərimizin, ailələrinin ziyarətinə gedirik. Bugün isə tam əksinə şəhidimizin adını daşıyan bir igid bala dünyaya gəlib ki, onun da adını, elə qardaş balası dünyaya gəlib, onun da adını Xəyal qoyulub, şəhidimizin adı qoyulub. Adı ilə yaşasın igid balamızı. Həqiqətən bir ölüb mindirilərik şuarı hər zaman dilimizdədir. Yəni şəhidlər ölməzdir, şəhidlər hər zaman bizim qəlbimizin necə deyilər ən yüksək yerində yaşayacaqdır. Onların adı bizim tariximizdə var və ən əsası qəlbimizdədirlər. Onlar heç bir zaman onun duası deyillər. Yəni, ata-anamıza da göz aydınlığı verirəm. Xəyal kimi qəhrəman bir oğul olar. Xəyalın yarım ömrünü bütöv yaşayar inşallah. Allah atasının, anasının, nənəsinin, babasının gözünü aydın eləsin, ürəyini sevindirsin. Sonunda o kadar sözler tartışmıştık ki dedim. Allah rahmet eylesin şahidimiz Xəyal İmanoğlu'na. Yəqin ki hamımız indi yadımızdadır o ağır döyüş günlərində. Xəyalın qəhrəmanlığı haqqında çoxlu məlumatlar yayıldı. Biz elə onsu da qulağımızın bir cəbhədə idi. Qoçaqlığı getdi, hamıya məlumdur. Xəsarəti sücayət hamıya məlumdur. Bütün üstəyin atlarda olan uşaqların əksəriyyətindən münasibətim var. Çoxlarına dərs demişəm, bir neçəsini tərbiyəsində iştirak eləmişəm. Ona görə onlar da Xəyal haqqında çox gözəl, çox yüksək vətənpərvər fikirlər söylədilər. Vətən yolunda şəhid oldu, vətəni qorumalıyıq, vətən qorumaq hər birimizin borcudur. İndi vətən qoruyanda əlbəttə o məqama yüksəlmək, bu da bir işdir, bu da bir vergidir. İşdə hər adama qismət olmur o şəhid zirvəsinə yüksəlmək. İndi Xəyal da vətəni uğrunda, namusu qeyrəti uğrunda, xalqımız uğrunda, torpaqlarımız uğrunda gedən o döyüşlərdə şəhid zirvəsinə yüksəldi. Əlbəttə, bununla hamımız fəxr edirik, bununla hamımız qürur duyuruq. Biz də o şəhidin valideynlərinə, cəmi şəhidlərimizin hamısına, onların valideynlərinə elə öz təşəkkürümüzü bildiririk. Çünki şəhidlər ölməz, onların da məqamı var, onlar da bizdən bir yerdədir. Onların valideynlə hər birinin dərdinə şərikik, onların valideynlərlə hər gün bir yerdəyik, hər saat bir yerdəyik. İndi Allah iman qardaşımıza səbr versin ki, nəvəsi olub, nəvəsinə də o şəhidimizin adını qoyub, Allah talanın izni ilə o təzə nəvəmiz sağ salamat böyüsün, valideynlərinə, vətəninə layiqli evlad olsun, adını daşıdığı o qəhrəmanımız şəhidin, Xəyalın adına layiq bir evlad olsun, biz də onunla fəxr eləyək, onunla qürur duyaq, hər zaman, hər dəqiqə biz də onun valideynlərinin yanındayıq. İnşallah Allahın köməkliyə, dualarımızın köməkliyə o körpə balanız da sağ salamat böyüyər, azardan, bezardan uzaq olar, oxuduğumuz dualar inşallah Allahın köməkliyə, köməyində durar, heç bir azara, bezara düşər olmaz. Çünki elə bir insan adını daşıyır ki, o insanın, deyək, Allah dərgahında çox böyük hörməti var. Əlbəttə,
belə bir uşağın da böyüməsində Allah dərgahında böyük bir məqam var, kömək olar. Biz də əlimizdən gələn köməkli edirək ki, Allah qursun, Allah adına layiq olsun. Valideynlərinə, xalqına, millətinə, elinə, obasına xəyal kimi layiqli bir evlad olsun. İnşallah, amin, inşallah. Belə də olar. Daha da o xəyal, bu xəyalın adını daha da zirvələrdə ucaldar. Amin, inşallah. Yəni, bizdə də bir emin var, qazimiz. O da əmsi oğlunun, bəli, bəli, əmsi onun şəhid oldu. Sonra da o uşağı onun adını qoydular. Bəli, elə qazimiz emində, elə qəhrəman bir oğuldu. Ona bir, ona bəli, əmsin davamçısı olur. Hər ikisinə, o şəhidə də, qaziyə də. Yəni, Allah Taalanın məqamı böyükdür. Allah Taala yaşatdığını, yaratdığını insan dərgahında çox yüksək bir məqamla yaşayır. Şərəflə, vicdanla, qeyrətlə, namusla 10 gün yaşamaq, 10 min il boş buraxma yaşamaqdan daha bir xeyirdir. Ona görə şəhidimizə rəhmət diləyək, timsalında cəm şəhidlərimizə. Bu körpə balamızın da sağ salamat böyümək üçün dualar edək. Allah razı olsun sizlərdən də əziyyət çəkirsiniz. Ümumiyyət təşkilatda bizim böyük minnətdarımız var. Şəhid ailələrinin, qazi ailələrinin yanındadır. Əllərindən gələn köməkləyirlər. Hamımızın borcumuzdur. Əlbəttə, hər birimizin vətəndaşlıq borcumuzdur, bəli. Yəni, qardaşım axşam bana zəng elədi. Dedim, səhər saat 11-də oradayım. Əlimdə yarımda daşda, digər işlərim olsa. Yəni, biz hər dəqiqə, hər an, hər zaman bunların yanındayıq. Mən onu deyə bilərəm ki, bütün şəhid analarının, şəhid atalarının, qardaş bacılarının birincə qarşısında baş əyirəm. Oğul vətən üçündür. Hər bir ata, ana bilməlidir ki, oğul vətən üçündür. Dövlətimizi, vətənimizi, namusumuzu, qeyrətimizi qoruyan o oğullardır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah dövlətimizi var eləsin. Nə tərz deyir? İgid ölməz. İgid ölər adı qalır. İgid ölər adı qalır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Allah əxlarımızı var eləsin. Çox sağ olun. Yusum, əmisinin adına Leyev oğlan olsun. Əmisi kimi qoçaq, pəhlivan, Azərbaycan çempionu yox, dünya çempionu olsun. Amin. Əmisinin adını ucalara qaytarsın, ucalara qaldırsın. Özümüzün arzumuz oldu. Qismət beləymiş, əmsinin adını daşıyır, əmsi kimi qoçaq, qüvvətli, adlı, sağlı, şöhrətli, ikə bir kişi olsun. Amin, inşallah. Allah şəhidlərimizin də məqamını uca eləsin. Mən arzu eləyirəm ki, əmsi kimi ona layiqli bir oğlan olsun. Ömür boyu, neçə ki yaşayır əmsini yaşatsın. Bütün şəhidlərimizin yeri cənnət olsun, məqamları cadanız olsun. Mən də bütün Allah şəhidlərə rəhmət eləsin. Xəyal mənim oğlumun hər şeyiydi. Onun üçün o adı, əmlərinin adını yaşatsın. Heç oğlum olsun. Döyüş yoldaşı oğullar Hacı Əli ilə. Döyüş yoldaşı oğullar. Hər şey olublar bir-birinə. Qardaş, hər qardaş, bəlkə də qardaş elə olar ki, mən iki oğlum, ikisi də onunla fəxrlənirdi ki, xəyal, xəyal. Hər addımları, hər bu yana gələndə, birinci gələndə də üstünə gələr. İki oğlan olsun. Əmlərin adı böyüsün. Allah şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun, balaca xəyalımız əmsinin adını yaşatsın, dövlətinə, millətinə layiqli bir evlad olsun. İnşallah sağ salamat, dünyası düzəlsin, müharibə görməsin, azadlıqda yaşasın. Əmsi o azadlıq ona bəxş elədi, inşallah azadda yaşayır Allah'ın köməyində, inşallah. Sən raydan olsun imanın, rübiyyənin, oğlu büyük bir oğlan olsun, sağlam canla döyüşün. Allah sizə də qismət eləsin Nəbəyi Məzahirədə, inşallah. Necə kişi olsun. Ata anasını sevindirsin, xeyirli evlad olsun. İnşallah.
Mənim arzum budur. Adınla yaşasın. Yani bu yolda Allah Teala bize peşmançalık vermesin. Amin inşallah. Büyük bir kişi olsun. Ata anası sevinsin. Bizi sevindirsin. Amin. Geleceği yaxşı olsun. Amin. Onu da nəzərinizə çatdırım ki, əziz izləyicilər, şəhidimiz Xəyar Şəkərov çox imanlı bir igid olub, qəhrəman bir oğul olduğu kimi həqiqətən dindar bir oğul olub. Allah ruhunu şad etsin, qəhrəman olub. İnşallah balaca Xəyar da yəni adına layiq. Bir igid adına layiq bir qəhrəman oğul olar. Bismillahirrahmanirrahim. Bizlər də hər zaman olduğu kimi şəhidlərə onların qayğı cəmiyyəti adından çalışırıq. Şəhidlərimizin ziyarətində olaq, onların bütün özəl günlərində ailələrinin yanında olaq. Yəni bu bizim necə deyək, vətəndaş kimi vətəndaşlıq borcumuzdur. Allah hər bir ata anaya səbir versin. Tənzil əl-əzizir rahim Bitun zirə qavmən əmən zirə bağım Fəhəmə Şəhidimizin adı yeni bir körpəmizə qoyulub. Allahın izni ilə bu körpəmiz də əmisinin adına layiq böyüyər. Allahın izni ilə əmisinin göstərdiyi qəhrəmanlığı, şücayəti özündə əks etdirər, daha yüksək adlar qazanar. Biz də hamımız, fərqi yoxdur, şəhid hər birimizin balamızdır, hər birimizin evladıdır. O məqama yüksəlmək özü böyük addır.